Salam dəyərli izləyicilərim, əziz dostlarım, hamınızı xoş gördük. Hardayam? Binə qəsəbəsində. Mərkəzə 300-400 metr məsafədə. Bir dənə 3 sot yarımda kupçalı. Şəxsi tikili yeni remont evləsi tanış edirəm. Sənədləri ipoteka içində hazırlanır. Qiymət də çox münasib. Qəşəng həyət yanı sahəmiz var, gördüyünüz kimi. Maşın daxil olmaz. Ənən maşını burada bir diğer axşam elə. Sağ tərəfdə qəşəng qazanlar əkilib, suyu dövlətin bizə verdiyi şirin sudur. Bu tərəfdə də əlavə qazan üçün yer var. Evin böyrünə, başına quruqlamağa yer var. Kanalizasiyası şambudur. Şirin suyu, qazı, işığı, interneti hamısı da tam olaraq qaydasındadır. Gördüyünüz kimi evin çöl hissəsi qəşəng, bahalı fasadla işlənilib. Böyür başında metr, hərəsində metr yarım, arxasında da 3 metrə qədər yer var. Ev buradan 1-2-3 daş kürsülüdür. 2 mərtəbə 150 kvadrata yaxın. Bütün 6 da kəmərdir, orta da kəmərdir, 3 də, 3 də kəmərdir. Yəni betonla tikilib. Daxil olan kimi, bu birinci daxil olan kimi burada birinci mərtəbə dipoldur. Burada yerləşir mətbəx. Şey mətbəx. Gördüyünüz kimi evin arxasında 3 metrdə yer var. Burada yerləşir bir yataq otağı, qəşəng bir yataq otağıdır, 3-ün 4-ə, aboylar da hamısı zövqlü, qəşəng bahalı aboylar bulunur. Burada da ikinci bir yataq otağı, pəncərələr də hamısı şəbəkədir, qəşəng bahalı pəncərələrdir. Sanitar qovşaqla sanuzer yerləşir burada, ikisi bir yerdə, yuxarısı da padvisnoydur. Bura qladovkadır. Qladovkanın yanında istipolun kollektor sistemi yığılıb orada. Yəni istədiyim vaxt və ya hər hansı bir otağın istiliyini söndürüb yandırmaq üçün nəzərdə tutulub. Obşi elektrik şiti buradadır. Tam olaraq hamısı addenli. Qəşəng bahalı pilləkanlar yığılıb taxtadan. İkinci mərtəbəyə çıxan kimi, ikinci mərtəbədə qəşəng bir oturma yeri var. Qəşəng burada oturursan, yayın günü, balkonu açırsan, mənzərə deyə, mənzərə. Əmi qurban, belə həyətləri çək bu tox. İstilik kombi sistemidir. İnşallah alan şəxs tərəfindən qoyulub istifadə edəcək. Orada isə bir dənə twisted yeri nədir də tutulub. Yəni yuxarıda televizora baxmalı. Burada da bir yataq otağı. Burada da ikinci bir yataq otağı. Dəyərli izləyicilərim, əziz dostlarım, ev yerləşir. Binə qəsəbəsi, zavod yolu. Mərkəzə 300 metr. Sənədi kupça. İpotekaya da yararlı olacaq. Sənədlərin JSON tamamlanma işləri gedir. 150 kvadratdan yuxarıdır. 3 dənə əvvəl beton tökülüb. Köhnə tikili yeni remontdur. Qiymət 130 min manat. Reallıq olsa qiymətləndirimimiz var. Bizi izlədiyiniz üçün təşəkkürlər.